Mühəndis Cəndər Vafiq uzun illərdir fermer təsərrüfatından məşğul olan, həm də sahibkarlıqla. Cənab Prezidentimizin biz fermerlərə, sahibkarlara göstərdiyi diqqət və qayğıya görə yaxşı kredit götürüb müəyyən obyektlər açmışıq. Demək olar, mövsüm işləri də götürsək, mənim yaratdığım bu iş yerlərində 100-ə yaxın ailə çalışır. Bunlardan 20-ə yaxın ailə sahibkarlıq fəaliyyətlə məşğul olur. Onlara müəyyən obyektlərdə işlər götürüb öz obyektlərində öz uşaqlarını saxlayırlar. Bunlardan kimisi paltar satır, nə ticarətlə məşğuldur, eləsi var, ayna qapı ustasıdır, o işlərlə məşğul olur, hələsi bitikə evinə çörək aparır. Azər Enerjinin işıq idarəsindən gəlib bizim işığımızın bütün obyektləri kəsmişdilər və onlar hamısı işıqla məşğul olduğuna görə onlar heç biri işləmirlər. Hal-hazırda orada öz uşaqlarına çörək apara bilmirlər. Və bundan əlavə, mən öz halal qazancımızdan biz orada arsan quyusu qazdıraraq bulaq təşkil etmişik. Həmin bulaqdan Qızılacılı bir salavata məktəbinə su xəttilə çəkmişik. Ancaq bugün bütün obyektləri, o cümlədən arsan quyusunun işığını kəsmişlər deyən həmin bulağın nə işığı yanır, nə də oradan su cəmaat istifadə edə bilir. Odur ki, cənab prezident, sizdən xahiş edirəm, biz sahibkarlara kömək edəsiniz. Bu dövlət məmurlarına hansı ki göstərişlər vermişdiniz ki, kömək etsinlər. Buna əksinə olaraq bizim Kərəm Oranı Qızılacılı kəndində 17 ailədən çox adamın işlə təmin olunmadılar və onlar bu günləri işləyə bilmirlər. Odur ki, sizdən xahiş edirik ki, bizə köməklik eləyəsiniz. Bu dövlət məmurları hansı ki bizə imkan vermiş demək, onlara qarşı tədbir görəsiniz. Mən bir valideyn kimi Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət edirəm. Mənim bax bu İskəndərov Afiqin yaratdığı sahibkarlıqda iki evladım istəyir. Bir neçə gün bundan qabaq Az Enerjinin işçiləri gəlib bu obyektlərin işıqlarını dayandırıb qeyri səbəbdən. Biz xahiş edirik bu işıqların yanmasına, işıqlanmanın verilməsinə kömək edirik. Hörmətli prezident, mən Azərbaycan Respublikası torpaqlarım müdafiəsi zamanı əlil olmuşam və bir o uşaqlarımız aldığım peşəmləri qaynilənin uşaqlarımın aldığı pullar ilə dərmanı xahiş edirəm sizdən bu devlət məmurlarının belə öz başlarına son qoyasınız. Cənab prezident, sən müraciət edirik. Siz özünüz fərman verirsiniz ki, sahibkarlara imkan verin, dolansın, cəmaatı dolanırsın. Valla, 3 ailə bu təndirlə dolanırıq. Bizim işığımızı gəlib Bakıdan gələn nümayəndə kəsib. 3 ailə bu təndirə baxır. Bax, indi biz nə qarab? İşığımızı kəsirlər. Bu odun ocaqla saat 5-də biz gəlib bu işıqsız yerdə nə tərb çörək dolanır. Şoğlarımız acından ölür. Xahiş edirik, bizə kömək tarlıq edin. İskəndərov Vafiq Xanışoğlu bizə şərait yaradır ki, burada bir üç alə dolansın, şu ana çörək yapar. Cənab Prezident, sizdən müraciətimiz budur ki, bizim işığımız bərpa olunsun. Bizim iş yerlərimiz dayanıbdır. Biz ailəmizə çörək qazanıb apara bilmirik. Sizdən xahiş edirik ki, bizə köməklik göstərəsiniz.